Kanalımıza müraciət edən Xəzər rayonu Albalıq ərazisində yerləşən 4 nömrəli yataqxanada yaşayan Gülnar Əhmədova bildirir ki, onun atası 30 il müddətində zavodda işlədiyi üçün ona ev verilməsi nəzərdə tutulub. Zavodun direktoru Məmməd Namazov adlı şəxsin vəfatı səbəbi ilə isə ev növbəsi dəyişdirilib, ailəyə hal-hazırda yaşadıqları yataqxanada müvəqqəti məskunlaşmaq üçün mənzil verilib. Deyir ki, ailənin sözü gedən yataqxanadan köçürülməməsi ilə bərabər məskunlaşdıqları mənzilin sənədləri də onlara verilməyib. Gülnar Əhmədova ata və anasının vəfatından sonra əqli geriliyi olan qardaşı əsas gətirilərək sıxışdırıldıqlarını və aidiyyatı qurumlar tərəfindən şikayətlərinin nəzərə alınmadığını bildirir. Təfərrüatlar video reportajda. Mənim problemim birinci evdən bağlıdır. Atam 30 il zavodda işləyib, Bayi Biqilim zavodunda, Vayna zavodda. Ona ev, o vaxt ev verilmişdi, 9 mərtəbələrdə. Verən momentdə oradan Məmməd Namazov vardı, direktor. Düşüb öləndən sonra dəyişdirildi evin növbəsi. Ev dəyişdirildi, sonra atama müvəqqəti dedilər ki, yataqxanalarda hər şəraiti birinci mərtəbələr var, ora yerləşdirəcək. Mənim anam o vaxtı qardaşım sudruğa elədiyinə görə, ofşi yerdə, sıxıntı yerdə uşağın qalmağı mümkün olmadığına görə müraciət eləmişdi, prezident aparatına getmişdi. 92-ci illərdi, Xocalının alınan vaxtı. O vaxtı Arif müəllim vardı, o qəbul eləmişdi. Müvəqqəti olaraq hər şəraitdə obşitil verildi. O obşitilin arxasına keçdilər. Zavoddan Taril adında işçi vardı ki, müdiriyyətdə işləyirdi, bilmirəm nə işləyirdi. Atama dedi ki, mən onu öz baldızıma vermişəm. Sən biraz səbr elə, sənə verərəm. Bura yerləşdirdilər atamı iki otağa. O vaxtda qaçqınları yerləşdirdilər bu yataqxanaya ki, o yandan gəlirdilər bu tərəfə. Şəraitləri yoxdur deyə. İki otaq müvəqqəti verildi. Dedilər ki, biraz burada remont elə qal, sonra bu koridoru boşaldıb sənə verəcək. İllərlə qaldı. Hər dəfə ana müraciət eləyəndə dedilər gözdə bir çox yerlərə müraciət elədi. Hələ bələdiyyə, icraya kağız gəldi ki, boş otaq yoxdur, amma burada otaqlar satılırdı. Mamam belə oldu ki, 2018-də qəflətən maşın qəzasına rəhmətə getdi. Həmin ildə müraciət eləmişdi prezidentə, Mehriban xanıma. Məktubda cavab gəlmişdi ki, qəbuldu olsun, öz problemin bildirsin. Sonra atam yataq xəstəsi oldu. 2 il mən qayıtdım atamın evinə, atama baxmağa. 2 il idi mən buradaydım. Birdən qərar çıxdı ki, bu ota binalar plana düşüb. Sənədlər yığılır, hər kəs öz sənədlərin yerinə qoysun da, yoluna qoysun. Çəkiliş gəldi, nə bilim, hər qapını gəlib deyirlər ki, ölçülərini, bilçillərini, kvadratına pul veriləcək, belə bir şeylər. Atama deyəndə, atam dedi ki, evin sənəti məndə yoxdur. O vaxt anam rəhmətli idi, evin sənətini tapa bilmirdi. Müraciət eləmişdi aşağıda JK, demişdilər ki, vermişik, siz itiribsiniz. Bu itibsə əgər, bu itən sənəd arxivdə olur. Arxivdən tapılıb verir. Mənim atam hər ay pul ödəyirdi, ev pulu. Bu ev pulunu ödəyəndə bu adamın adına olurdu. Yəqin bu sənəd də olar. Bunlar uzatdılar. Neçə dəfə müraciət elədim mən aşağı atamın adından, atam özü şey elədi. Hə, bugün sabah otağın sənədlərini, bugün sabah atam rəhmətə getdi. Mənim bir xəstə qardaşım var, hər dəfə də gəlib atama deyirdilər ki, onu yatıstıraq dəlixanaya. Mən bunu icazə vermirdim. Yəni, ərazi üzrə, komendatı gəlirdi, uçaskovusu gəlirdi. Güya ki, insanları incidir. Yəni, bu ərazidən maraqlana bilərsiniz ki, mənim qardaşım burada kiməsə ziyan verib, kiməsə nəsə eləyibsə, əqli geriliyi var. Amma o dərəcədə dəli deyil bu adam. Atam rəhmətə gedəndən sonra bizə çox sıxışdırdılar. Keçən il mənə verdilər polisə bunlar. Qardaşımı döymüşdülər. Qardaşımı döyməyinə baxmayaraq mənim polisə verdilər. Polis bölməsində, ikinci bölmədə. Onlar polislərin yanında mənə hücum elədi. Yenə də bəli, onun şikayətinə baxıldı, mənimkinə baxılmadı. Mən yenə də üstünə getmədim. Mənimdə epilepsiya var, xəstəyim deyə. Çox getmədim üstünə. Amma gəldim, neçə ay yataqda yatdım. Əsəbdən, sinirdən. Sonra komendant hər dəfə çağırırdı ki, xəstəxanaya yatıstıraq. Uçaskovası var burada Rəsul, ərazi üzrə. Bu yaxınlarda da yenə dava düşdü. Demək, fevralın 10-u. Qardaşım gördüm, qışqırır. Çıxdım bayra, gördüm, gəldi evə ki, nədir? Qolu şişib belə, qolum öldürür, dedi. Həmin bir Rəsul taxta ilə döyüb bunu. Kişi dedim ki, sən nə istəyirsən? Da mən yorum, mən işimdə otura bilmirəm. Komendant zəng eləyir, gəl qardaşım belə. Komendanta da dedim. Dedim, mənim qardaşımdan başqasının narazılıq eləsə, mənim günahım yoxdur. Sənə heç bir söz deyə bilmərəm. Ki, 5 nəfər, 3 nəfər ki, niyə imini bu adam imkan vermir də mənə? Bu kişi ilə sözüm düşdü, zəng elədim 102-yə ki, bəs burada döyülmə hadisəsi baş verib. İnan Allaha, 102-yə zəng eləsəm də ikinci bölmədən heç kim gəlmədi, maraqlanmadı. Məni prezidentə buradan müraciətim odur ki, prezident yəni bu qədər ixtiyar verib. Mən başa düşə bilmirəm, yəni niyə ki biz bacı qardaş, ata anamız rəhmətə gedibsə, biz təkdə bizə hər kəs basa bilər. Məqsədim nədir, mənim sözüm nədir, mənə aidiyyatı orqanlarda cavab versin. İkincisi də ki, mənim evimin sənədləri niyə verilmir mənə, mən iki əsgər böyüdürəm də gələcəyə.
Niyə mənim uşağım 16 yaşı var, hamamda içmə bilmir? Yəni şəraitimizi çəkərsiz, görərsiz. Mümkün deyil içmək. Yayda yenə filtrəyə qazıda qoyursan içmək, qışda babşi. Qunada da babşi istifadə edə bilmirəm mən. Yayda qazıda yenə vedrədə qoymaq olur ki, içmək, qışda orada babşi içmək olur, xəstəlik. Uşaqlarım inan ki, pul verib gelib içmirlər. Mənim atamın haqqını olan mənə versinlər. Ən azından mən 3 uşağımı böyüdürəmsə, gələcək əsgər böyüdürəmsə, gördükdə müharibə vaxtı. Kasıbların uşağı hamısı şəhid oldular. Heç olmasa bir mən dövlətdən sosial almıram, onu almıram, bunu uşaq pulu almıram, heç bir şey almıramsa, mən uşağımı heç olmasa sağlam böyüdə bilim. Mən indi qardaşımı xəstəxanadan çıxarıb gətirəcəm də, 10-15 günü müalicəsidir. Bunlar nə istəyirlər? Yəni bu xəstə uşaqdır, bu kiminsə başına daş vurmur, kiminsə işi yoxdur. Öz aləmində sakit gəzir, özü üçün işləyir. Kiməsə ziyan vermir. Yəni kimsə burada əgər desə ki, mənim başıma nəsə gətirib bir şey vurub, mən deyərəm ki, yenə bu qorxuludur. Mənim evdə 3 uşağım böyüyür. Ən azı uşaqlarımı onunla böyütmərəm. Ən azından haqqımı tələb edirəm. Mənə lazım olanı, mənim evimin sənədləri, evimi boşaltsın. Bax, bu dəqiqə sənəd var əlimdə. Bunu oxuya da bilərsiniz, yəni başı çıxanda oxuya bilər. 98-ci ildən peçat vurulub, atama verilib o otaq. Niyə bizdə deyil? Bax, bu otaq. Üzü bəyiz, bizə verilib. Bu, qonşu işlədir. İki dənə otaq boşdur. Bu, iki dənə boşdur. Bura verilib açarıb. Onun da adamı dedi, zavodda işləyir. Ehtiyacı yoxdur da bağlı. Əgər belə ehtiyacı yoxsa getdim müraciət edin. Biri açar bura verəndə, birini də mənə versin. Razılaşmadılar. Mən gedirəm, mənə çağırırlar, zəng eləyirlər cəkdən ki, ev pulu ödə. Mən gedib ev sənədimi tələb edirəm, deyirsiz, yoxdur. Necə olur mən ora ev pulu ödəməliyəm? Ev mənim atamın adındadırsa, mən atamın övladıyam. Mənim adıma, mən atam sağ olanda da getdim, dedim ki, atamın adına olsun sənədlər, mənim yox, amma mənim evimin sənədimi verin. Yəni, atam mənə bu ixtiyarı vermişdi. Onu da eləmədilər. Bu dövlət öz vətəndaşına niyə qiymət vermir? Məsələ ilə bağlı 140 saylı mənzil istismar sahəsinin müdiri Oğul Mərdiyevlə əlaqə saxladıq. Bizdə elə şey ola bilməz ki, harada problem olsun, biz ona bir canaq alayız. Mümkün başıdır. Mən bu ərazidə 50 il yaşayıram, 20-ci ildə masoslarda işləyirəm. O barada məndə problem yox. Nə də problem var, bir köməkləri. Evlə bağlı atası, anası, rəhmətə gedib, demişəm ona, sənətləri gətirib, keçirdim sənə adı var.